Mənim uzun müddət axtarışlardan sonra nəhayət ki, məzarını tapdığım bir insan haqqında bugün danışacağım. Ümumiyyətlə, bu ailə Azərbaycanda çox məşhur bir ailə olub. Anası Azərbaycanın məşhur bəstəkarı, şərqdə ilk opera yazan, qadın bəstəkar kimi tarixə düşən Şəfiqə Axundova. Yox, bugün Şəfiqə xanım haqqında danışmayacağım. Bugün onun nakam taleyi qara yazılan oğlu Talih Hacıyev haqqında söhbət atacağım. Talihin məzarını çox axtardım. Onu demək olar ki, incəsənətdə olan bütün bir çox insanlardan xəbər aldım. Adlarını çəkmək istəmirəm. Amma onların heç biri Talihin harada dəfn olmasını bilmədilər. Baxmayaraq ki, dəfələrlə Talihin və Şəfiqə Axunduvanın bəstələdiyi mahnıları ürək dolusu oxumuşdu həmin o müğənnilər. Amma iki nəfərin üzərində dayanmaq istəyirəm. Onlar Azərbaycanın məşhur müğənniləri Gülyaz və Gülyanaq Məmmədova bacılarıdır. Çünki bu iki bacı ailəyə, Şəfiqə Axundovanın ailəsinə çox yaxın olublar. Yəni incəsənət aləmində Şəfiqə xanıma o iki bacı qədər yaxın olan başqa bir sənət adamları olmayıb. Ona görə də çox ümid edirdim ki, ya Gülyaz xanım, ya Gülyanaq xanım Talihin harada dəfn olunmasını bilərlər. Gülyaz xanımdan soruşdum. O dedi ki, bilmirəm. Amma təxmin etdi ki, haradasa Maşdağa qəbirsanlığında dəfn olunub. Çünki o Talih ömrünün sonunda, sonunu Maşdağada keçirib. O haqqında biraz sonra danışacağım. O mənə Maşdağa qəbirsanlığı istiqamətini verdi. Mən Maşdağada 6 qəbirsanlıq var. Mən həmin o qəbirsanlığının hər birində Talihi axtardım. Amma onun məzarını gördüm deyən olmadı. Nəinki məzarını, heç Talih Hacıyevi tanıyan belə olmadı. Ondan sonra yenə də bir neçə, deməli Talih Hacıyevin çox yaxın qohumu, adını çəkmək istəmirəm, o musiqi akademiyasının dosentidir, xanım. Ondan da soruşdum, o çox yaxın qohumdular. O da dedi ki, mən Talihin harada dəfn olmasını bilmirəm. Və nəhayət Gülyana xanımdan soruşdum. O da bilmədi Talihin harada dəfn olmasını. Amma mənə bir istiqamət verdi, yönəltdi ki, Şəfiqə Axundovanın bacısı Rəfiqə xanımın ailəsi ilə məni calaşdırdı. Yəni, Rəfiqə xanımın gəlini Sveta xanımın nömrəsini mənə verdi və mən Sveta xanımla əlaqə saxladım. Sveta xanım mənə istiqamət verdi, yəni o bildirdi ki, Talih Hacıyev Qurd Qapısı qəbirsanlığında dəfn olunub. Burada çox böyük qəbirsanlıqdır, yəni burada deməli, nabələr insan öz axtardığı, yəni qəbiri tapmağı da çox çətinlik çəkə bilər. Çünki çox böyük qəbirsanlıqdır. Amma yenə buna baxmayaraq mən bura gəldim, tək gəldim və uzun axtarışlardan sonra kimlərdənsə soruşa, zəng edəydi, axırı nəhayət ki, qəbirsanlığın işçilərinin köməkliyi ilə Talih Hacıyevin məzarını tapdım. Talih Hacıyevin çox acınacaqlı taleyi olub. Adı da ilə elib ki, adına əksinə gedib dən onun taleyi, belə deyək ki. Və haqqında söhbət açdığım Talihin məzarı bax, buradadır. İndi isə Talihin qısa olaraq onun həyatına bir nəzər salmaq istəyirəm. Talih 1959-cu ildə Bakıda Şəfiqə Axundova və Vəli Hacıyevin ailəsində dünyaya gəlib. Gəlin əvvəlcə mən bir məsələyə, Wikipedia haqqında bir ki, öz fikrimi bildirmək istəyirəm. Azərbaycan Wikipediyası, mən belə deyərdim ki, çox acınacaqlı vəziyyətdədir. Yəni, o Wikipediyaya məsul olan şəxslər, yəni bu istiqamətdə çox səriştəsiz bir iş aparırlar. Baxın, Wikipediyada Talih Hacıyevin doğum tarixi 1957-ci il göstərilir. Amma Talih Hacıyev 1959-cu ildə anadan olub. Bundan əvvəlki çəkdiyim videolarda Ələsgər İbrahimovun da doğum və ölüm tarixləri səhv Wikipediyada qeyd olunmuşdu. Bundan əlavə Nərgiz Xəlilov haqqında böyük bir Wikipediyada səhifə var.
Amma onun orada nə doğum, nə ölüm tarixləri qeyd olunmuyor. Məhəmməd Rza Şeyx Səmanov haqqında danışmışam. Orada Wikipediyada göstərilir ki, Nağı bəy Şeyx Səmanov Məhəmməd Rza Şeyx Səmanovun babasıdır. Yəni o Wikipediyada kiməsə istinad edib. Amma Wikipediya özü özünü inkar edir. Nağı Şeyx Səmanov 1883-cü ildə anadan olub. Wikipediyada belə qeyd olunur. Məhəmməd Rza Şeyx Səmanov isə 1915-ci ildə anadan olub. Baxın, neçə eləyir? 32. Yəni 32 yaşında Nağı Şeyx Səmanov baba olub. Yəni bu absurd bir məsələdir. Yəni bu düz deyil. İnsan 32 yaşında baba ola bilməz. Bundan əlavə də Wikipediya yenə də özü-özünü inkar edir. Nağı Şeyx Səmanovun deməli səhifəsində onun övladlarının adı yazılıb, amma Məhəmməd Rza Şeyx Səmanovun atası Hacı İsa'nın orada adı yoxdur. Deməli Hacı İsa Nağı Şeyx Səmanovun övladı olmayıb. Çoxdur Wikipediyada belə səhvlər. Bilirsiniz, Wikipediya virtual ensiklopediyadır. Yəni orada səhv olmamalıdır. Yəni bütün jurnalistlər, adi insanlar da Wikipediyaya istinad edir. Xarici ölkələrdə tutaq ki, Rusiyanın özündə hər araşdırmacılar Wikipediyaya istinad edirlər. Yəni məlumatların dəqiqliyini Wikipediyaya götürürlər. Amma bizdə əksinədir. Wikipediya hansısa jurnalistin yazdığı məqaləyə istinad edir, hansısa bir müsahibəyə istinad edir. Yəni bu düzgün iş prinsipi deyil. Yəni Wikipediyanın, ümumiyyətcə Azərbaycan Wikipediyası, mən belə deyərdim ki, yəni acınacaqlı bir vəziyyətdədir. Ona görə də, yəni bu fikrimi ona çatdırmaq istəyirəm ki, talihi də o Wikipediyada göstərilir ki, 1957-ci ildə anadan olub və bütün saytlar da Wikipediyadan götürüb, hamısı talihi 1957-ci ildə doğulduğunu vurğulayıb. Amma belə deyil, talih 1959-cu ildə anadan olub. Bundan əlavə, yəni onu demək istəyirəm ki, Wikipediyadan hər hansı bir məlumatı götürdükdə onu başqa mənbələrdən bir neçə dəfə yoxlayın ki, sonradan səhv etdim deyə peşman olmayasınız. Wikipediya haqqında bu qədər, yəni çox danışaram Wikipediya haqqında. Yəni onların, istəmirəm onları da orada çalışan insanları pisliyim, amma inanın ki, bu yəni düzgün iş prinsipi deyil. O ki, qaldı talihə. Talih 1959-cu ildə Bakıda anadan olur. Hələ uşaq ikən valideynləri ayrılır. Yəni, bu ayrılığın səbəbini də mən sizə demək istəyirəm. Deməli, Şəfiqə xanım bildirirdi ki, bu ən dəqiq məlumatı budur. Şəfiqə xanım bildirirdi ki, o bəstəkar idi. Və hər gün onun evinə tələbələr, musiqiçilər, yəni hər gün onun evində belə yığıncaqlar olurdu. Musiqidən deməli Şəfiqə xanım dərs keçirdi tələbələrinə, gənc bəstəkarlara. Və Vəli də, həyat yoldaşı Vəli də hər gün işdən evə gələrkən görürdü ki, yemək yoxdur, çay soyuqdur. Yəni insan kişidir də, yəni evə gələrkən o istəyirdi ki, onun qulluğunda duran olsun, ona bir xidmət göstərən olsun həyat yoldaşı tərəfindən. Bütün bunlardan məhrum olmuşdu Vəli. Belə günlərin birində Vəli evə gəlir və yenə görür ki, evdə çoxlu insanlar var. Musiqiçilər və artıq dözmür. Öz etirazını bildirir Şəfiqə xanıma. Və Şəfiqə xanım da çox soyuqqanlı halda həyat yoldaşına deyir ki, əgər xoşun gəlmirsə, papağını götür, get. Və Vəli doğrudan da həmin günü papağını götürür, gedir. Və bununla da Şəfiqə xanımın ailəsi dağılır. Yəni Şəfiqə xanım Vəlidən boşanır. Vəli əslən qazaqlı idi. Ondan sonra Vəli başqa bir qadınla ailə qurur və bir övladı, oğlu dünyaya gəlir uzun illərdən sonra. Həmin oğlan da səhv etmirəmsə dünyasını dəyişib. Talihin deməli ata bir qardaşı. Və bununla da Talih uşaq yaşlarından atasız qalır. Təhsilinə gəldikdə isə əvvəlcə Bülbül adına orta ixtisas musiqi məktəbində təhsil alır. Ondan sonra Asəf Zeynalını oxuyur. Daha sonra konservatoriyada bəstəkarlıq fakültəsini bitirir. Amma o artıq yeniyetmə çağlarından xəstəliyə onda başlamışdı. Şəfiqə xanım o artıq şübhələnəndə ondan bir neçə Bakıda həkimlərə göstərir. Həkimlər onun çarəsini tapa bilmirlər. Yəni bunun hansı simptomlar olduğunu yəni diaqnoz qoya bilmirlər Talihə. Və nəhayət Şəfiqə xanım 16 yaşı vardı Talihin, onu Moskvaya aparır və Moskvada professor
Talihi muayene ettikten sonra Şefka Hanım'a bildirir ki artık gecikmişsiniz. Ve Talih 16 yaşından xəstəliyə düçar olur. Talih Hacıyev bəstəkarlıq ixtisasına yerləndikdən sonra o bir neçə məşhur mahnıları yazır. Onlardan ən məşhuru Belə qəmli dayanma və Həyat sənlə şirinsən mahnıları olur. Bu iki mahnı Talihi demək olar ki Azərbaycan tamaşaçısına tanıtdırır. Yəni onun bəstələdiyi mahnıları da dövrünün ən məşhur müğənniləri oxuyub. Onlardan Flora Kərimova, Elmira Rəhimova, Məmməd Bağır Bağırzadə və bir çox müğənnilər Talihin bəstələdiyi mahnıları oxuyub. Bəstəkarlıqla yanaşı, Talih çox güclü piyanoçu idi. Mən deyərdim ki, əgər xəstəlik ona imkan versəydi, aman versəydi, Talih Hacıyev Fərhad Bədəlbəyli səviyyəsində bir piyanoçu ola bilərdi. Bilirsiniz ki, Fərhad Bədəlbəyli Azərbaycanda piyanonun ən məşhur ifaçısıdır. Yəni, o buna görə SSR Xalq Artistinin adına layiq görülüb. Yəni, Fərhad Bədəlbəylinin barmaqları o qədər sürətlidir ki, yəni siz yəni görmüşsünüz Tofiq Quliyevin qaytağı musiqisini necə ifadə edir. Yəni o musiqi çox sürətli, ritmli musiqidir. Yəni onu hər pianoçu ifa edə bilməz. Talihin də barmaqları çox iti idi. Yəni o musiqini mən deyərdim ki, xəstəliyinin ən ağır vaxtlarında, ən ağır dövrlərində belə Talih piano arxasına əyləşəndə xaric not çalmadı. Yəni, musiqini xaric çalmadı. Yəni, o qədər güclü piyanonu bilirdi ki, onun o qədər sürətli barmaqları vardı. Yəni, Talihin çaldığı anasının bəstələdiyi həsrətindən mahnısını, yəni, o musiqini necə gözəl ifa edib. Ondan başqa, yandım elə yandım, onu da piyanoda çox güclü, çox gözəl, möhtəşəm ifa edib. Uzun gecə mahnısını, Cahangir Cahangirovun. Bu mahnıları, yəni, Talih çox... Yəni, peşəkarcasına ifa edib. Yəni, o piyanoda oturanda demək olar ki, xəstəliyini unudurdu. Şəxsi həyatına gəldikdə isə Talih bir dəfə nişanlı, bir dəfə də ailəli olub. Deməli, 1987-ci ildə bir xanımla nişanlanır. Amma bu nişan dövrü toya gəlib çatmır. Çünki nişanlısı Talihdə bu əlamətləri hiss edir. Yəni ki, hiss edir ki, onda nəsə Biraz qeyri-adilik var. Ona görə də nişanı qaytarırlar. Bu evlilik baş tutmur. Ondan bir neçə il sonra başqa bir xanımla ailə həyatı qurur və bu evlilik də cəmi bir il davam edir. Bir ildən sonra Talihin ailəsi dağılır. Yəni, bir çoxlar deyir ki, o qohumu ilə evlənmişdi. Yox, qohum deyildi. Yəni, o tamam yad bir qadın idi. Yəni, bir il ailə həyatı olur. Çünki Talih elə bir xəstəlik daşıcısı idi ki, onu mümkün deyildi onunla yola getmək. Mən deyərdim ki, yəni bəlkə də bunu demək olmaz, amma qeyd etmək istəyirəm ki, Talihin deməli xəstəliyi, ağrıları tutanda o heç kimi görmürdü. Hətta bir neçə dəfə anasını boğmaq istəyib, Şəfiqə xanımı, xalasını boğmaq istəyib. Yəni qonşular, o qışqırtıya qonşular gəlib və onları Talihin əlindən xilas edib. Yəni çox, yəni onun belə deyim də, yəni xəstəlik tutanda onun qarşısında dayanmaq mümkün deyildir. Və sonda məcburiyyətdən Talihi aparıb qoyurlar Məşdağdakı ruhi əsəb dispanserinə. Bu xəstəliyi o dərəcədə gəlib çatırdı ki, onun yəni qarşısını almaq mümkün deyildi. Rəfiqə xanımın burada məzarını görürsüz. Düzdür, məzarın üzərində nəhayət yazılıb. Yəni bu Şəfiqə xanımın bacısı, ən son beşi övladlarıdır. Sonuncu övlad olduğu üçün atası Qulam kişi onun adını nəhayət qoyub. Amma hamı, yəni qohumlar arasında hər kəs onu nəhayət xanımı Rəfiqə xanım kimi tanıyırdılar. Rəfiqə xanımın gəlini Sveta xanımın Talihin üzərində böyük haqqı var. Sveta adı sizi çaşdırmasın. Yəni Sveta xanım təmiz şəkillidir. Yəni başqa millətdən deyil. Sveta xanımın bu ailənin üzərində çox böyük haqqı var. O, Talihə öz qardaşı kimi yanaşırdı. Talihin bütün əziyyətlərini demək olar ki, Sveta xanım çəkib. Bundan başqa Şəfiqə xanım, deməli, ölümündən 8 il əvvəl ağrı bir xəstəlik keçirir və o, kliniki, demək olar ki, kliniki ölümlə üz-üzə qalır. Həkimlər artıq Sveta xanıma bildirirlər ki, aparatdan ayrılmalıdır da, yəni bu insan yaşamayacaq. Bir-iki saat ömrü qalıb. Amma Sveta xanım
direniş göstərir və həkimlərə imkan vermir ki, Şəfiqə xanımı aparatdan ayırsınlar. Və belə də Şəfiqə xanımı həyata qaytarır və ondan sonra Şəfiqə xanım 8 il yaşayır. Yəni Sveta xanımın əməyini mütləq vurğulamaq lazımdır. Bir çox insanlar, naxələf insanlar bildirirdilər ki, deməli Rəfiqə xanım, onun ailəsi, yəni oğlu, gəlini Şəfiqə xanımın evinə göz dikdiyi üçün onlara baxıb, yəni o evi əllərinə almaq istəyirlər. Əslində düzdür, həmin ev Şəfiqə xanım Axundovanın bir zamandan yaşadığı o ev hal-hazırda Rəfiqə xanımın gəlini, oğlu Sveta xanım o həmin evdə yaşayırlar. Yəni onların bu evdə yaşamağa da haqqı çatır. Çünki bütün zəhmətlərini, bütün güclərini Talehin də Şəfiqə xanımın da yolunda qoydular. Talehin artıq xəstəliyinin lap kəskinləşən bir dövründə, artıq onun mümkün deyildi onun öhdəsindən gəlmək. Belə bir günlərin birində Talehi aparırlar Məştağa, ruhi əsəb xəstəxanasına yerləşdirirlər. Çünki onun öhdəsindən gəlmək mümkün deyildi. Və Talehi başlayır orada müalicə almağa. Talehin başqa bir deməli xəstəliyi də vardı. O yıxılmışdı, ayağı sınmışdı. Həkimlər ona proleş, Azərbaycan dilində bunun tərcüməsini bilmirəm, proleş deməli diaqnozu qoyurlar. Və ruhi əsəb xəstəxanasında yatdığı müddətdə də bu xəstəlikdən əziyyət çəkirdi və bu diaqnozla da dünyasını dəyişir. Yəni rəsmi olaraq proleş xəstəliyindən dünyasını dəyişib Talih. Amma bir çox insanlar deyirlər ki, güya Talihi başqa deməli xəstələr, ruhi xəstələr onu döyərək öldürüblər və yaxud da həkimlərin məsuliyyətsizliyindən Talih dünyasını dəyişib. Xeyr, Talih öz əcəli ilə 2008-ci il iyul ayının 19-unda Maştağıda yerləşən ruhi əsəb xəstəxanasında dünyasını dəyişir. Səhər saat 7-də. Saat 8-də onun ailəsinə, daha doğrusu Sveta xanıma bu barədə məlumat verirlər və bildirirlər ki, Talih artıq yoxdur. Bir neçə yaxın adamlar gedirlər Talihi xəstəxanadan götürürlər, aparırlar Göy Məciddə müsəlman adəti ilə yuyurlar, kəfənləyirlər və gətirirlər evə, yaşadığı evə, anası ilə birgə yaşadığı həmin evə. Təsəvvür edin ki, bir mənzildə, bir otaqda Şəfiqə xanım əyləşib, o bir otaqda isə oğlu dünyalar qədər sevdiyi yeganə övladının cənazəsini qoyublar. Şəfiqə xanımın bundan xəbəri olmayıb. O bir ana idi. Bəlkə də hardasa hissləri onu hiss etmişdi oğlunun ölümünü, amma bilmədi. Yəni, hamı bunu deyir ki, Şəfiqə xanımın həmin günü, yəni oğlunun qonşu otaqda cənazəsinin, meydinin daha doğrusu olmasından Şəfiqə xanımın xəbəri olmayıb. Talihin ölümünü eşidən bir incəsənət nümayəndələri Şəfiqə xanımın evinə axışırlar. Amma Sveta xanım onların hər birinə bildirir ki, Talihin ölümü haqqında Şəfiqə xanıma heç bir kəlmə söz deyilməsin. Amma Şəfiqə xanım şübhələnir. Görür ki, o zamanlar Nailə Mirməmmədli, Flora Kərimova, çox insanlar, yəni bu ailənin ətrafında olan yaxın insanları onun evinə gəlirlər. Gülyaz xanım, Gülyana xanım, hamısı gəlirlər. Şəfiqə xanım maraqlanır ki, yəni, ay balam, bu hamısı bunlar nə əcəb bir gündə yıxışıb mənim evimə gəlirlər. Sveta xanım bildirir ki, Şəfiqə xanım, onlar sənə baş çəkməyə gəlirlər, gəliblər. Daha doğrusu, sadəcə olaraq elə olub ki, hamısı bir günə təsadüf edib də. Yəni ki, onlar bilməyiblər, yəni gəliblər sənə baş çəkməyə. Bununla da Şəfiqə xanımı sakitləşdirirlər. Saat 3-də Talihin cənazəsini götürürlər və gətirib, bax burada. İndi mənim dayandığım bu yerdə torpağa tapşırırlar. Bir çox saytlar, daha doğrusu bütün saytlar, YouTube-da bəzi kanallar bildirirlər ki, Şəfiqə xanım 40 gün oğlunun ölümündən xəbəri olmayıb. Bu, tamamilə yalan məlumatdır. Şəfiqə xanımın 3 il Talihin ölümündən xəbəri olmayıb. Düz 3 il. Təsəvvür edirsiniz, o 40 gün söhbəti yalandır, tamamilə yalandır. 3 il Şəfiqə xanımın öz doğma oğlunun ölümündən xəbəri olmayıb. Günlərin birində Şəfiqə xanım televiziyaya baxarkən, orada bir aparıcı, adını çəkmək istəmirəm,
Talihdən söhbət düşəndə aparıcı bildirir ki, Talih artıq dünyasını dəyişib. Şəfiqə xanım bunu televiziyadan, həmin aparıcıdan eşidir. Və Sveta xanımı çağırır ki, nə məsələdir? Və onda ona başa salırlar ki, Talih artıq 3 ildir ki, yoxdur. Amma bu 3 il müddətində hər dəfə Şəfiqə xanım Talihi soruşanda ona deyirdilər ki, Talih xəstəxanada müalicə alır. Həkimlər onunla görüşə imkan vermirlər, yəni icazə vermirlər. Ona görə də hər dəfə Şəfiqə xanım oğlunu soruşanda onu belə sakitləşdirirdilər ki, həkimlər icazə vermirlər. Qoy sağalsın, tam sağalandan sonra özü gələcək evə. Və onu da vurğulamaq istəyirəm ki, Şəfiqə xanım Talihin ölümündən sonra 5 il yaşayır, deməli 3 il bundan xəbəri olmur və ondan sonra 2 il də ömür sürür. Amma bircə dəfə də olsun Talihin qəbrinin üstünə gəlməyib. O, yeganə övladının məzarının üzərində olmayıb. Yəni, burada olmayıb Şəfiqə xanım. Və oğlunun harada dəfn olmasını da bilməyib. O, oğlunun ölümünü qəbul etmirdi. Yəni, qəbul etmək istəmirdi ki, onun oğlu ölüb. O, təsəvvür, o fikirləşirdi ki, Talih xəstəxanadadır və müalicə alınıb, sağalıb evə dönəcək. Yəni, ölən günə qədər Talihin ölümü ilə barışmadı. Çoxları da deyir ki, Wikipediyanın özündə belə Talihin ölümü tarixi səhv yazılıb. Orada göstərilir ki, iyulun 26-sında Talih dünyasını dəyişib. Amma Talih iyulun 19-unda vəfat edib. Və bütün saytlar da, bütün jurnalistlər də Wikipediyaya istinad edərək, hətta deməli, YouTube kanalları belə bir sensasiyon məlumat yayılmış kimi, olmuş kimi, yəni belə bir məlumat yaymaq istəyirlər ki, Şəfiqə xanım oğlu ilə eyni ayda və eyni gündə dünyasını dəyişib. Yox, bu yalandır. Belə bir şey olmayıb. Şəfiqə xanım, düzdür, eyni ayda, yəni iyul ayında dünyasını dəyişib. Amma onların ölümünün arasında 7 gün fərq olub. Şəfiqə xanım iyulun 26-sında, Talih də qeyd etdiyim kimi, iyulun 19-unda vəfat edib. Talihin məzarına gəldikdə isə öz fikrimi, yəni subyektiv fikrimi bildirmək istəyirəm. Yəni, mən, qohumları məndən incisə də, inciməsə də bunu deyəcəm. Baxın, məzar elə də dəbdəbəli deyil. Deməli, dəfn olunarkən sinə daşın əvəzinə belə mişar daşları, yəni kubik deyilir də buna, kubiklər düzülüb belə, bu onun sinə daşı hesab olunur. Baş daşına gəldikdə isə yenə də öz fikrimi bildirmək istəyirəm. Mənə elə gəlir ki, bu baş daşı sonradan qoyulub. Nəhayət xanım dünyasını dəyişəndə ona, deməli, məzar daşı hazırlananda Talihin də bu baş daşı qoyulub. Ola bilsin ki, yanılıram, ola bilsin ki, səhv edirəm. Amma mən belə düşünürəm ki, bu baş daşı sonradan bura qoyulub. Yəqin ki, bundan əvvəl başqa bir, yəni köhnə bir daş olub, ümumiyyətcə bəlkə də heç olmayıb. Bunu da vurğulayıram. Ola bilsin ki, baş daşı ümumiyyətcə olmayıb. Sadəcə bu mişar daşlarını düzüblər və bununla da kifayətləniblər. Xalası Rəfiqə xanım, yəni Nəhayət xanım, dünyasını dəyişir 2018-ci ildə və onu Talihin yanında dəfn edirlər. Yəqin ki, çox güman ki, o məzar daşı düzələndə Talihin bu baş daşı da mərmərdən qoyulub. Yəni, bunu da eləyiblərsə, yəni çox sağ olsunlar. Yəni, Sveta xanıma mən öz təşəkkürümü, minnətdarlığımı bildirirəm ki, o Talihə öz doğması kimi xidmət göstərib, yanaşıb, münasibət bildirib. Məzarın ətrafına gəldikdə isə gördüyünüz kimi, yəni Sveta xanım mənə dedi ki, biz hər həftə bu məzarı ziyarət edirik. Həm Talihin, həm də ki, Nəhayət xanımın qaynanasıdır. Ziyarət edirlər. Bir hər həftədə mənə o belə deyib. Amma mən deyərdim ki, bu hər həftə ziyarət olunan məzar deyil. Baxın, baxın. Yəni, hər həftə insan bura gələrkən bunu görmədi mi? Yəni, bunu çıxartmaq, təmizləmək mümkün deyilmi? Baxın, bu kağız zibildir də. Şişə butulkası, su butulkası. Yəni, hər həftə bura gəlirsinizsə, buranı təmizləmək
Olmaz mı? Baxın, hər tərəfə tikan, tikan basıb. İndi mənim əlimə də batsa, mən bu tikanı elə yoxdur. Çıxardacağım. Baxın. Bunları təmizləmək olar. Mümkündür. Sveta xanımın oğlu da var, mən bildiyim qədər. Yəni, cavan oğlandır. Mən demirəm, Sveta xanım özü buranı təmizləsin. Sveta xanımın həyat yoldaşı da var, oğlu da var. Yəni, onlar buranı təmizləyə bilərlər. Artıq məzarın üzərində də, baxın, ot bitib. Bu qamış bitib burada. Yəni, sizcə, bura hər həftə ziyarət olunan bir yerə oxşayırmı? İstəyərdim buna inanım. Ola bilsin ki, gəlirlər. Ola bilsin ki, gəlib ziyarət edirlər. Sadəcə, gəldikləri kimi də gedirlər. Yəni, təmizləmirlər buranı. Hətta öz qaynanasının, nəhayət xanımın üzərində belə otlar bitib. Bunu bilmirəm, niyə belədir, niyə bu qədər, yəni sağlığında o qədər ona xidmət göstərilib ki, amma niyə ölümündən sonra ona belə yad münasibət bəsləyirlər, bunun səbəbini bilmirəm. Yəqin ki, bu videodan sonra ola bilər ki, yəni təxmin edirəm ki, Sveta xanım mənə zəng edib öz etirazını bildirəcək. Çox güman ki, amma o etiraz bildirəcək deyə mən öz fikrimi, yəni deyə bilmərəm mi? Əlbəttə, öz fikrimin üzərində dayanıram. Çalışacağım ki, indi bu otları buradan təmizləyim, amma nə qədər buna müvafiq olacağım deyə bilmərəm. Bu yaxınlıqda su da yoxdur, amma çalışacağım ki, indi hal-hazırda gəlmişkən Bəxti Qara Talihin məzarını təmizləyim. Bəlkə ruhu şad olar. Talihin, yəni talihi qara yazılmışdı, elə doğulandan.
gördüğünüz kimi, yani insan özü istesen bir şeyi ona nail olabilir. Ben de uzun müddet Talih Hacıyev'i aktardım mezarını ve nihayet ki tapdım. Düzdür, mezarı bu vəziyyətdə görürken biraz narahatçılık geçirdim. Ama temizledim. Gördüğünüz kimi bacardığım kadar. Baxmayaraq ki, ellerim tikan oldu, tikan batdı ellerime. Temizledim. Yani burada pis vəziyyətdə idi. Daha doğrusu ot basmışdı buranı. Tikan, ot. Temizledim. Ama aslında yere tamih döşənsə, daş döşənsə, bak karşıdaki mezar kimi. Daş döşənsə burada yani ot bitmez. Belə otlar bitmez, yani təmiz qalar. Görünür ki, bu məsləhət görməyiblər, yani özləri bilərlər, qohumları. Əsas oldu ki, Talihi tapdım. Talih haqqında sizə mətbuatda yayımlanan, həqiqətdən uzaq olan informasiyaların həqiqiliyini sizə çatdırdım. Yani necə olubsa hamısını. Onun həyatında, talihində nə baş veribsə, qısa olaraq onun hamısını sizə danışdım. Talih Hacıyev haqqında yayılan şayələrə də mən elə gəlir ki, bu videodan sonra son qoyurlar. Azərbaycan musiqisinin çox istedadlı, peşəkar simalarından biri daha doğrusu burada məzarda uyuyur. Yəni yaşasaydı, xəstəliyi ona aman versəydi, o daha nələr etməzdi. Təəssüf ki, deyirsən saydığını sayı, gör Talih fələyinə sayır. Allah buna bu qədər ömür vermişdi və bu qədər də istedad vermişdi. Hər ikisindən istifadə etdi. İstedadını da xərclədi, ömrünü də yaşadı. İndi necə yaşadı, nə əziyyətlər çəkdi, bu onun alın yazısıdır. Bizim üzərimizə düşməz onun haqqında etirazımızı bildirək. Bu Allahın ona verdiği pay idi. O da onu belə yaşadı. Talihin məzarını təmizləyərkən əlbəttə xalasını da unutmadım. Onu da təmizləməsəm düz olmazdı herhalde. Təmizlədim bacardığım qədər. İndi bura nə qədər təmiz qalacaq? İndi qohumları deyir gəlirik. Hər dəfə gələndə biraz bu alaqları, otları təmizləsəydilər, bu məzar bu vəziyyətdə olmazdı. Hər halda yəqin ki, bu videodan sonra Talihin məzarını ziyarət etmək istəyən sənət adamları, onun bəstələdiyi mahnıları və yaxud da Şəfiqə Axundovanın yazdığı o gözəl mahnıları oxuyan o sənətçilər, müğənnilər, əgər istəsələr, Talihin məzarını ziyarət edə bilərlər. Allah sənə qəni-qəni rəhmət eləsin.